Salamu aleykum Radnoy, benim bu sesimi ötür böğütür eləyəsən. Bütün yaxşılar, bütün dost oyunlar qoy eşitsinler ve bilsinler. Biz o insanları privestvet eləyirik ki, biz o insanları salamlayırıq ki, onlar düzü yaşayıp ve yaşadılar. Bu bir. İki, nə qədər Rövşənin qardaşları var, nə qədər Rövşənin dostları var. Onlar hamısı bizim əzizimizdir, onlar hamısı bizim yaxınımızdır, onlar hamısı bizim doğmamızdır. Qaldı ki, qulu temasına kimlər ki qulunu Rövşəndən bir tutur və kimlər ki qulunu Rövşəndən eyni gözdə görür, onlar nisiryozlu insanlardır. Biz ömür boyu yaxşıların haqqını itirməmişik və itirən də olmayacaq. Biz ömür boyu dostoyni kişiləri, dostoyni oğlanları, dostoyni paryadışını yaşayışın bilənlərin qədrin bilmişik, günü bir günə qədər də bilirik. Heç vaxt hansısa blədinaları gəlib yaxşılarla bir biz tutmamışıq. Və kimlər ki blədinaları, kimlər ki qadları gəlirlər yaxşılarla bir tuturlar, onlar pajizni nisiryozlu insanlardır. Pajizni, bunu elə massa oğrular deyir, bunu elə massa lotlar deyir. Promoy mənim adımdan bütün hamıya yay ki, qoy cəmaat bilsin, millət bilsin. Hər yerindən çıxmış göbələk günümüzdə görürsən ki, Rövşənin haqqında söz deyir. Hər Rövşənin çəkdiyi əziyyətlər, Rövşənin gördüyü o söhbətlər, Rövşənin apardığı o pişidə olan bütün ramslar, dostlarla, qardaşlarla hərəsi gəlib Rövşənin haqqında fikir deyir. Yenə də deyirəm, o qulu və qulunun timsalında olan bütün insanları kim Rövşənlə eyni gözdə görürsə, onlar hamısı nisiryozlu insanlardır. Onlar hamısı nisiryozlu insanlardır. Biz ömür boyu onlar ki, keçmişdə ki, yaxşıların qanını töküblər. O ki, dostoyn oğlanların qanını töküblər. Bləçki patxodlarla, bləçki xodlarla. O qanları itirənin qanı zay olar. Biz o qanları itirən oğlanlar da ölürük. O qanları itirən belədin olar. Hə, kişi olu, nə kişi? Kişi oldu ki, fikir deyə bilmirsənsə, duxun çatmırsa, ged bilək, ged yaşa, şu yaşa. Başınız girmədiyi yerə burnunuzu soxmayın, başınız girmədiyi yerdə camata fikir demeyin, başınız girdiyi yerə massaya söz demeyin. Hansısa belədinanı, hansısa konçınını gətirib kimləsə sıravnit eləməyin, hər sizin başınızı partladarlar bu söhbətlərə görə. Sabahsızın Bratva ilə özbəz gələrsiniz, sabahsızın Dosta oyunlarla özbəz gələrsiniz. Orada qulunun adını çəkərsiniz, orada nə bilim Namiqin adını çəkərsiniz, orada nə bilim belədinaların adını çəkərsiniz, başınızı vurub partladarlar. Manit arxasında özünüzü kişi kimi hiss eləməyin, hə? Elə bilməyin ki, siz sabahsızın bu sözləri ifadə eləməklə, millətin başına bu mentavs qoyub bu proqramanı yer etməklə, elə bilməyin sabahsızın siz Bratva ilə özbəz gəlməyəcəksiniz. Sabahsızın bunun cavab verməyi var bizlərə. Məsələlər ola bilsin sizlər üçün elə olsun ki, siz bu məsələlərə indi yüngül yanaşasınız, adi yanaşasınız. Yəsus deyir, sözlə deyirəm, haçan bunları, haçan mən özbəyəz gələrəm, sizə elə gəlir. Sizə elə gəlir. Siz yüzə yüz bu söhbətləri görə özbəyəz gələcəksiniz. Elə bilməyin o TikTokda danışanlardır, YouTube'da danışanlardır, Instagram'da danışanlardır, fikir deyənlərdir, onlar bizim yadımızdan çıxır. Bir-bir hamısı yadımızdadır. Ki kimlər onlar belə dururlar, opşu belə dururlar, opşuya ait söz deyirlər. Baxışları üçün olmayan sözlər deyirlər. Razmeri üçün olmayan sözlər deyirlər. O Namiq deyir, o qulu deyir və onların timsalında olan nə qədər o Musavskoy rojalar var. Onlar ömür boyu, ömür boyu Mentavskoy proqrama ilə, Mentavskoy proqrama ilə paryadışını insanların içində intriqasız davat ediblər. Qanların töşdürüblər. Ömür boyu bunların jizin obrazı Mentavskoy proqrama üzərində qurulub və günü bu günə qədər davam edir. Günü bu günə qədər davam edir. Gəlirsiniz, siz kimlə kimi sıravnit eləyirsiniz, hə? Rövşən ömür boyu, Allah Rövşəni qəni-qəni rəhmət eləsin. Rövşən ömür boyu o pişini prətsvitat eləyib. Bütün zonlarda, lagerlərdə Opşi prasvitasiya olunub, Opşi lütskoy prasvitasiya olunub. Ömür boyu Rövşən ancaq poza gətirib bütün zonlara, bütün massaya, bütün lütskoya.
kimlə kimi sıravet edirsiniz? Nə qədər yaxşıların qanı töküldü, o qulu dediyiniz, namik dediyiniz, o provokatorların əli ilə, intiliqatların əli ilə. Hə? Yaxşıların qanını itirən nə özünə Bratva deyə bilər, nə özünə Dostoyni deyə bilər, nə özünə kişi deyə bilər, nə də paryadışların içində arası ola bilər. Onlar ne seriozunu rojadılar. Nisaznatilni insanlardılar. Onlar yaşayışını bilməyən insanlardılar. Biz həmişə öz yaşayışımızı bilmişik, oturuşumuzu bilmişik, duruşumuzu bilmişik, yaxşıları bilmişik, pisləri tanımışık. Və günümüzdə də həm də olsun Allahın izzət və zalına düz nədir onu deyirik. Düz nədir onu deyirik və deyəcəyik də həm Allahın hövr qüvvəsində. Amma sizlər bilet ömür boyu bilet mentoskop proqramı üzərində bilet yeriyən insanlar olubsuz. Ömür boyu. Pajizni sizin yaşayışınız bu olub. Yenə də deyirəm. Kimlər ki qulunu Rövşənlə eyni bilir, nə bilim, Namiqi Rövşənlə eyni bilir, Dostoynilərlə eyni bilir. Pre-pervi streç onlarla söhbət olunacaq. Pre-pervi streçi. Pre-pervi streç onlar bizlərə cavab verəcəklər. Mənim bu sözümü dəqiq yadınızda saxlayın. Pre-pervi streçi siz bizə cavab verəcəksiniz. Elə bilməyin siz bizim yadımızdan çıxırsınız. Yox, hər şeyin öz vaxtı var. Dağ-dağ rast gəlməsi də insan-insara rast gələcək. Qardaşlara rast gələcəksiniz, dostlara rast gələcəksiniz. Başınız girmədiyi yerə, bırnınızı soxmayın. Yoxsa başınız ağrıyar.